hörmətli izləyicilər, gördüyünüz kimi biz Məşdağadayıq, sənin orada heç kim yoxdur. İkimiz də hemodiaz xəstəsiyik. Nə təcili yardım bizə aparır, nə də polis maşını aparır, nə də fövqəladə hallar. Deyirlər ki, bizim ixtiyarımız yoxdur. Yəni yıxılmır. Şənbə və bazar günlərində küçəyə çıxmaq qadağasına görə böyrək çatışmazlığından əziyyət çəkən vətəndaşlar xəstəxanaya gedə bilmirlər. Nə təcili tibbi yardım, nə də polis onlara kömək etmir. Bu barədə xəstələrin özləri məlumat verib. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Həftədə də işləmə diyarca gedməliyik. Gedirik də. Yəni, aparata qoşuluruq. Qoşulmasaq da yəni, bizim həyatımız ölüm özlərində qalır. Bildiyiniz kimi, hemodiaz bizə yəni, ağır xəstələri, bizə də heç biri yaxın durmur. Düşmüşüm ki sənələ, hansı maşını, polis maşını saxladırıq, hansı təcrübəni saxladırıq, deyib biz apara bilmərik. Sağ olun, sağ olun. Belə qalmışıq yollarda. Bu da bizim ölkənin qanunları. Bizə qarşı qanun qoyur, amma bir tərəfində fikirləşmir. Bunun xəstəsi var. Bəli. İşçiləri var bu dəqiqə. Bir sərf xəstəxana qubanı işçiləsindən çox qalıblar. Maşın yoxdur. Biz də hemodiaz xəstələri yəni. Ağır xəstələr sayılırıq. Yəni, biz skoru gəlib bizə aparmış. Hal-hazırda qalmışıq burada. Biz də hemodiaz aparatına qoşulmalıyıq yaşamağımız üçün. Gördünüz? Bu da bizim ölkə Azərbaycan. Qanun işləmir, heç nədə heç kimə yaxın durmur, köməklik edəmir.